Full Energy'nin baş sponsorluğuyla Stand Up Baku başlıyor dostlar. Woo! Süperiz. Eyvallah, gelen yerinde değil. Niye de olmasın? Çünkü bugün birbirinden muhteşem çıkışlar izleyeceksiniz. Ve tabii ki tanınmış simalarımız da burada. Onları da salınlayırız. Hoş gelmişsiniz. Hemşe siz gelesiniz. Alkışlayak zahmet olsa bizim tanınmışlara. Ay bravo. Süperiz. Ve dostlar, Stand Up başlıyor ve bizim bu işte medya destekçimiz var. Onlara ilk defa teşekkürlerimi bildirmek istiyorum. Ve ilk teşekkürüm Ad Media şirketine olacak. Ad Media sizin medya belirçinizdir. Şəxsən Sabit Məmmədov öz teşekkürümüzü bildiririk. Sabit Məmmədov özü keyfiyyətin göstəricisidir. Teşekkürler. Ve çok sizi intizarda saxlamadan ilk rezidentimizi istəyirəm. Səhnəyə dəvət edeyim. Ama alqışlar maksimum güclü olmalıdır da dostlar. Danışdıq. İlk rezidentimiz... Həsrət, Həsrət o gələn, yürürlə alışlarla, Hoş gördük sizləri, bir daha sizi görmək həqiqətən böyük bir şərəfdir. Eşk olsun, bir gün mənim rəisim də zanladı, elə həyəcanlıyam, ona qurma olum. Həqiqətən bayaqlarım, dostlar gələndə baxıram, bir-birindən gözəl, bir-birindən yaraşan cütlüklər gəlir. Elə paxıllığım tutur, elə paxıllığım tutur. Çünki mənim 38 yaşım var, hələ mən bu yaşa kimi bu xanımlarla normal münasibat qurmağı öyrənə bilməmişəm. Yalan olmasın, mən axın zəfə nə vaxt qızla danışmışam, yazışmışam, yadıma gəlmir. Nə yalan deyim. Yo, tam da yalan danışmayayım. 2 ay bundan qabaq bir qız vardı, ondan danışırdım. O qız da biz kimdir? Sığorta şirkətinin qızlarıdır. Bu mənə axşam zəng vurdu. Onlar da o qədər şirin-şirin danışırlar ki, məndə bir fikir formalaşdı. Yəqin mən bunun xoşuna gəlirəm. Bu məndən tanış olmaq istəyir. Mən bununla danışdım. Səhərə kimi yazışdıq bu qızla. Mən buna sevgidən, məhəbbətdən danışam. Bu mənə deyir ki, sizin maşının ilin nədir? Deyirəm ki, maşının başını buraxır, sənin ilin nədir? Hər səhər bu qız bildi ki, mənim maşınım yoxdur, maşını satmışam. Mənə atdı bloka. Yəni, həmişə mənim bu xanımlarla bağlı problemim olub. Mənim yaşıtlarım bilər, gənc nəsil bilməsə də o vaxtı belə bir fikir var idi. Qızlarla tanış olmağın ən yaxşı yolu, metodu diskoteka idi. Mənə də dostlarım deyir ki, bu diskotekada qızla tanış olmaq çox asandır. Sadəcə bir baca rəqs eləməyə bacarmalısan. Bu qız onsa oynamağa gəlib də, bu adam tapıb oynayacaq. Sənin də sümündə rəqs varsa, sən bundan oynayasın, variant yoxdur. Yaxşı ki, o vaxt diskoteka qalan divarlara güzgüdən idi. Mənlə heç kim oynamayan da, heç kim da güzgüdə özümə baxıb oynayırdım. Dostlarım məni götürdü, dedi ki, sənin bu bəxtivi açacaq, səni aparıq diskoteka. Diskoteka əyaq qoydum, mənə ilk yaxınlaşan o barın stoyka var, barmenin böyrü. Onun böyründə bir yaşlı xanımlar oturur, bir 40 yaş, 45 yaş xanımlar. Onu bir məqat ki, xala zənə qulluq eləsin. Gedək xalanla oynayaq. Mənim acığım gəlir ki, mən zaman oğlan indi gəlmişəm diskoteka, niyə xala nə oynayayım, burada qəşən qızlar var da. Xalaya yox dedim. Günün axı tək qalanda özüm-özümü söyledim ki, gəl o xalaya yox deməzdi. Nəsə qardaş, diskotekaya girdik, günün axı mənim dostlarım hərəsi bir qızın nömrəsini aldı. Mənim nömrə aldığım adam ya diskotekanın axanıdır, qardaşdır. O da ya qohumu çıxır, ya dost çıxır ki, qardaşım buradadır, nə qorulu olacaq, ya nömrəmi. Mən onun nömrəsini aldım, ya da ki, əsəbimdən o qədər içirdim ki, pulum olmurdu barmenə verməyə, şotu verməyə. Barmenin nömrəsini aldım ki, günün axı sənin pulu çatdırıram, mənə biraz möhlət ver. Sonra məşhur bir həmin dönəmdə şey vardı, diskoteka qutarından sonra dostlarım qızlara dedi ki, gedəyin rəqsi evdə davam edəyin, evə bağa gedək. Qardaş, burada oynamışıq, yorulmuşuq, biraz da orada oynayaq, mənə də özlərinə apardılar ki, ta evi yox da, sən də qızla tanış olmasın, gedək bizlə. Gəldim mən dostum gələr, mənim dostum qızla oynayırlar, mən kuxanada oturub çay içirdim. Mənim dostlarımın tanış olduğu qızlar var. Bunlar oynayıb yorulandan sonra gəldilər mənə yəmək kuxanaya çay içməyə. Səhərə kimi bunlar mənə dərdim danışırdı, mən ağlayırdım. Sonra mən danışırdım, bunlar ağlayırdı. Özümə fikirləşdim ki, məndən yaxşı psixolog olur və bunlar mənə dərdlərini rahat danışırlar. Bəlkə mən psixolog olum elə. Sonra məşhur bir fraza vardı, dostlar, oğlanlar arasında, eşimiz də yəqin. Yanında qəşək qız görəndə, mın padrıqasın, qardaşı var. Qardaşı var, padrıqasın. Mən o variantdan da istifadə eləmişəm.
Dostlarım da haqq üçün paxıldırlar o barədə. Yəni mənə dəstək verirlər. Tanış oldu qızın rəfiqəsini gətirdirdi məclisə. Ancaq mən onda həyəcanlanmıram. Nə bilim o sevincindəndir. O qıza o qədər diqqət göstərdim, stulun çəkirdim, sokun süzürdüm, xiyar pomidor xırda-xırda doğrayırdım, əti çöpə batırıb ağzına qoyurdum. Bu cür diqqətin qarşısında qız axırda bir fikir formalaşdı qıza. Qızda bir fikir formalaşdı. Qız dedi ki, bundan yaxşı ər olar. Gecə səhərə kimi mənim dostum qızla rəqs edirdi. Bu mənə deyir ki, mən səninlə bir günlük oynayamaram. Mən səninlə qanunlu oynamaq lazımdır. Nəticə etibarən mən yenə kuxanada oturub çay içirəm. Səhərə kimi. Nəsə qardaş, bu məndə bu artıq qızlarla münasibətini alınmamağı məndə bir kompleks yaratdı. Mən də görən, hiss eləyən anadır. Analara qurbanım. Allah analara can sağlığı versin. Bir gün anam... Təşəkkür edəm dostlar. Anam qabamı kəsdi ki, abələ, sən bu çay çıxacaq, axırıva, çay içmədən rəngin qaralıb. Sən icazə ver, bu işi mən görüm. Anam başladı məni evləndirmək üçün özündən toy aparmağa. O deyir ki, qızı toyda görüb bəyənərlər. Bu prinsipdə mamam yola çıxdı, məni özündən toy apardı ki, məqsəd də bu idi, mən toyda bəy görüm, bəyin dostlarla rəqsi görüm, məndə bir həvəs başlasın toya. Ancaq mən mamamla toya gedə-gedə, məndə evlənməyə yox, yiyib içməyə həvəs başladı. Amma mən bir sağlıqları öyrəndim. Mamam gördü ki, mamam belə deyək də, mənim bəxtimi yox, ciyərimi açdı. Mamam gördü ki, yaxşı yola gedimləm, dedi ki, ay oğul, sən qal qıraqda, mən bu işi tək davam edeyim. Tək də nədir? O vaxtı nəsir bilər, indiki asan deyək, Instagrama gedin qızı baxdın, şəkil gətirmək toydan. Mamam hansı qızdan xoşu gəldi, toyda ondan şəkil çəkdirildi. Özə mən şəklə baxanda bildim ki, mamam hansı qızı seçib. Xoşladığı qızı, bəyəndiyi qızın ya əlinci ilə qoyurdu, şəkil çəkdirildi, ya da belə qucaqlayırdı. Yəni seçimin budur, bulağın başını bıraq. Elə də... Elə də olurdu ki, amma mamamın bir xüsusiyyəti vardı, xoşuna gəlmədi, qızdan şəkil çəkdirmirdi, laf qohum da olsa. Onun maması gəldi, mənim mamamdan şəkil çəkdirdi. Qızım məcbur qədər ki, bir dənə şəkil çəkdirək. Mamam acığa o şəkil də almırdı, amma o arvad məcbur bir yoldan şəkil bizə göndərirdi ki, bilir axı bu evdə subay oğlan var, bu şəkilə bir baxsın o. Dədəm yazıq gedirdi toya, 100 manat toya sağırdısa, 50 manat şəkilə pul verirdi. Bir gün mən qabağım kəsir ki, bu rastqot böyüyür, sən bu işi biraz yekunlaşdır, bu toy məsələsi. Mamam gördü ki, şəhərdən heç nə çıxmır, fikirləşdi sənə kənddən qız tapım, rayondan. Kənd də çox çətindir, yəni dostlar, bu şəhər yerinə baxmayın, qızı görmək çox çətindir. Yəni Instagram yoxu vaxtı, sonra qızı küçədə görə bilməzsən, hələ söz həyətindədir. Ancaq mamamın bir məşhur trükü var idi. Kətdə Lüboy qapını döyürdü, hansı ki qapıda qız var da, məşhur bir frazası vardı. Abacı, dedim bəşə sattıq şoruz ola, yağız ola. Şor almaq, yağ almaq bəhərsə o qapıya girirdi. Mən yadıma gəlir, mən evlənən kimi mamam bir 85 kilo şor almışdı. Biz 120 kilo yaxında nehrə yağ almışdı. Şor dünən qutarım. Qapını döyüb girirdi şor almağa, mamam şora baxa-baxa, dadına baxa-baxa bir arada evdəki qızı bir təqazma otur eləyirdi. Evi qızı bəyənən sonra qapının ağzına mən deyəmişəm, axı darabazan ağzına. Mənə xəbər edir ki, mənim oğlumu çağırın da, ay əsək gəl sən də bax da şora. Mən də gələ-gələ qızdan xoşum gəlmişsə, mamma dedim ki, mamma, mən şor yiyəndə öyrəm, bu yoxcaq köyünə şordur bu, bu iliki şordur. Nəsə qardaş, Allah qismət elədi, Allah cəmi subaylara qismət elədi. Bizim o elçi mənasında bir dənə fikir verin, oğlan evin qız evinə girişi var, mən onun üçün nəyə bənzədirəm? Bu paradda ki, ölkələr öz gücünü göstərir, silahlarla, həmin silaha bənzətmişəm. Birinci gəlir Bibi, Bibi mən adını qoymuşam, dron, o dron kəşfiyyat dronudur. Bibi çox rahatdır, çünki Bibi bu qapıda olub. Başa düşdün? O qıza otaq baxıb, başa düşdün? Koordinatlar da o verir. Bibi o qədər rahatdır ki, evin içində nə var onu da bilir. Az əl uyumaqsan, tuvalet orada soldadır. Gir, solda əl uyuyuc. Bibi koordinatları verilən sonra ikinci qız evlə qapısına girir mənim mamam. Mamama da nə qoymuşam? Tank. Ən son model. Nəyə görə tank? Mamam, mamam həm qıza, həm də qız evlə başlayır ki, sizi bir dəfə vuraram. Bir dəfə vuraram, mənim başımı çevirməyin. Sonra gəlir mənim xalalarım. Xalalarım da tankdır, amma başqa model tanklardır. Onlar da nəyə gəlib? Onlar bilirsən kimi vurmaq istəyir. Onlar mənim nə baxsa mamamı vuracaqlar. Ki, mənim qızımı almadın, gələk görək bu kimdən qovum olur, bu nə qızımı bəyərib bu. Həmin tanklardır. Sonra gəlir dədəm. Dədəm girir qız evinə. Dədəmin də adını qoymuşam, top. Budur. Dədəm də vurur, amma dədəmin bir xüsusiyyəti var. Onu doldurmasan atmır.
Dedem kız evine başlayacak, ben de arada vururum ama beni doldurmayın da koy oturmuşam. Sonra tabii ki bacılarım gelir, bacılarımın adını koymuşam, raket, raket sistemi. Ya da bu katuş adı neredeyse ondan da. Evde olan katuş adı, yakın mesafeni vurur. Dedi ki yani boy bak, acelen özü düzgün yapar, vurabilirim seni. Ama bir bacım da var, o uzaktan idare olan raket sistemidir. O da bir sene hasta, bacımı çözülmüşüm, Moskova'da yaşıyor, Moskova'ya yere gidip. Diğer bakma uzaktayım, seni uzaktan vurarım. Akıllı ol. Ama her kadar da ne kadar tokuşma da olsa, bence o elçiliğin dadı duzu, sonunda o şirin çaydı. Allah hamiye kısmet eylesin dostlar. Tez bir zamanda Toy'dan şurada görüşme ümidiyle. Öpürem sizi, var olun. Ha dostlar necədir? Hoşunuza gəldi Əsrət. Stand Up Bakı layihəsinin baş sponsoru Full Energy-dir. Əgər zarafatlarınızın, əhval-ruhiyyənizin, ümumiyyətlə gününüzün full kim olmasını istəyirsinizsə, full için. Full iç, full yaşa. Təşəkkürlər. Super, əla. Bəli dostlar, və digər təşəkkürlərim olacaq bu işdə bizə dəstək olduğuna görə Abşeron qrupa. Abşeron qrup bizim bütün baharımızda çəkiliş olan məkanda bizə yardımcı olur. Təşəkkür edirik Ceyhun qardaşımıza, sağ olun. Və dostlar, növbəti rezidentimiz gələcək. Eksperimental yumor olacaq. Çox qeyri-adi və eksperimental bir yumordur. Əlibəy Məmmədli və Aytaç Məmmədova. Əsli Kərəm aeroportda. Gürültü olan işlərlə zəhmət olmasa qarşılayaq. Əsli, o evdən çıxanda qapını bağlayırsan, təzdən qayıdıb bir də yoxluyursan, Hə. Va eləyəm. Kərəm, bəs də adam kimi danışdı. Amən necə adam kimi danışım ki, mənim dostum tanımadığı, bilmədiyi qızın dalınca 5 dəqiqə yazışandan sonra İstanbul'a uçub. Məzələnirsən. Arazda belə uçan olur. Hara qədər uçmuşsan qardaşım? Maşallah. Amma indi mənim dostum bu dəqiqə Atatürk havalimanında jim-jimdədir. Gələcək gözləyir onu. Bir dayan da, hara uçursan? Mən uçmuram. Uçan var, onu gözləyirəm. Nə əcəb ondan uçmamısan? Sənə də salam veriləsi deyil də. Deyil. Veriləs deyil, vermə. Salam ağır şeydir. Salamı verməyi də çətindir, götürməyi də. O mənim o uçan dostum var, ha. O deyirdi ki, şiddi də ağır şeydir. Onu ki aldım boynuva, ondan yüngülü yoxdur. Sən kimin en işin gözdürdün? Sənə nə var? Mənə o var ki, mən dostuma görə fədakarlıq eləmişəm, səhər saat 9-da durub. Mən bilmirəm, sən yatanda üstüvə nə atırsan? Yoxsa təkcə başı atıb yatmaqla kifayətlənirsən? Sən məzələməyə adam axtarırsan, deyəsən. Məncə tapmışam. O, mənim uçan dostum yoxdur? Yoxdur. Hə. Mən şuan gəlmədim. Necə? Aş! Əsli, nəyə nədən aeroportun ortasında? Güldürməyə çalışdım. Gülürlər, həm elə şeylər hələdən? Hərdən olurdu. Deməli, bir dənə aqsaqqal olur. Ey, bəs də Kərəm, aqsaqqal. Bir dənə deyən gör, nə olur da? Aqsaqqalın 90 yaşı var, oturub qar yağır, peçi xodduyub, arvat da evi süpürür. Oturub peçin bu tərəfində kişi 90 yaşında gedib özünə də o dünyada o 90 yaşında nələr yaşayıb, nələr görüb, belə öz dumka deyirlər də buna, dumka da o, dumkasına gedib. Arvat birdən o dumkanın ən gözəl yerində soyunursan, ha? Yox, geyinirəm. Ha, geyinirəm. Dumkanın ən gözəl yerində arvat deyir ki, ya kişi,
keç peçin bu tarafında otur. Buranı süpürüp. Kişi durur gelir keçir oturur peçin bu tarafında. Böyle bakır pencereden deyir ha. İnsan, kızıl kuşsan, bayağı hardaydın indi hardasan. İndi bunun harası gülmeli? Kızıl kuş yeri. Aslında ben İstanbul'a ameliyata gedirəm. Kerem orada bir tane həkim var Kerem. Kerem insanı sökür təzdən yığır da təsəvvür elə. Bir damcı burnumu düzəltdirmək istəyirəm, bir damcı mədəmi, bir damcı yanağımdan göstərəcəyim. Karoçi deyir ki necə istəyirsən elə də eləyəcəm də. Kerem həkim deyir ki insan gərək ürəkli olsun. İnsan gərək riski gözə alsın deyir həkim. Həkim deyir uç, uç, gəl İstanbul'a. Mən də gedirəm inşallah sağ salamat qaydaram. Bunun diski var səndə. Böyle oldu. Yok yani dedim ki bunu verirdin dala kabağa yığıp bir tane dakik bilirdin de sen hara gelirsen. Şeyleme hemen bir dostum var Babek. Onun sözüydü yerine düştü. Ben de götürdüm koydum yerine lap yerine düştü. Bizim dostlarımız böyle de bizde Babek'ti, Nebi'di, Çoroğlu'du, Atilla'dı. Bir tane atımız çatmış ki çapak. Dıgırıt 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 dıgırıt. Sizde yoksa o ne diyor? Ayka, çayka, layka, moyka, pakrişka ne bileyim ne böyle. Kerem neyse ben tələsirəm uçmalıyam. Aroçursun, əslik aroçursun. Ya da gel senden görüşüm. Olabilsin bir de görmedim. Bir de gidelim, bir de gidelim. Sen görsen ki ben sağdan girirəm de. Kerem sen kişisin, sen soldan girmelisin. Kadınlar sağdan girmelidir. Woman right. Bu ne kuruqdu əslik? Kuruq değil, düz yoldu. Onda gel. Yine tutup kalsın, kalsın. Kalsın, kalsın. Çok sağ ol. Çok sağ ol Esli. Kerem! Senin Instagram'ın neydi? Karam Official. Hiçbir yerinde xat yoktu. Sen de... Sen de uçanda bak da hara uçursan. Dostlar, necə idi? Nətəri, bir alqışlar dostlar, ha! Parkovkadakı maşını unudun, bütün problemləri unudun. Stand-up Bakudasınız, əylənin, deyin, gülün. Stand-up Baku layihəsində Perfect Blend təbii qida ləvəsinin sponsorluğuna başlayırsınız. Bu axşam üzünüz gülürsə, biraz da olsa sizi gündəlik qayğılardan ayrılıqsa, Perfect Blend təbii qida ləvəsinə təşəkkür edirik. Sağlam həyat, yaxın apteklərdə. Hə dostlar, bir məlumat da verim ki, sizə ki, bizdə mütəmadi olaraq Stand-up Baku və açıq mikrofon həftələri olur. Və bizə kastingdən stand-up Bakuya düşə bilərsiniz. Ona görə də kastingə diqqətlə izləyin və stand-up Bakunun Instagram səhifəsini izləyin ki, siz də kastingdən məlumat əldə edə bilərsiniz. Və nömrələr qeyd edəcəyik, o nömrələrlə də əlaqə saxlaya bilərsiniz. Və növbəti təşəkkürlərimiz olacaq. Çünki məhz bu şirkətlərdir ki, bizə bu layihədə dəstək olublar. Biz də bunu təşəkkürlərimizi mütləq bildirməliyik. Növbəti təşəkkürlərimiz isə Santrovit S multivitaminlərinədir. Santrovit S multivitaminləri sizin immun sisteminizi gücləndirəcək və insan orqanizmə lazım olan bütün əsas minerallarla təmin edəcək. Santrovit S-ə arxain olaraq sizə sağlam həyat hazırlayırıq. Təşəkkürlər, Santrovit S. Və növbəti rezidentimizi, çox uzatmadan növbəti rezidentimizi dəvət eləmək istəyirəm. Çox sevilən stand-upçımız Cəmil Məmmədli, gürültü alqışlarınızla. Qar qar onlar, işıma uzar onlar, mənə dünya dar onlar, səni gəmdi görəndə. Boran onlar, qar onlar, işıma uzar onlar, mənə dünya dar onlar. Səsim gəlir. Hamınızı salam deyirəm, xoş gördük. Bu neçə müddətdən sonra nəhayət ki görüşdük. Gözəl sənətkarlarımıza salam deyirəm. Kim özünə götürür götürsün? mən niyə gecikdim? Amma siz bilmirsiniz ki, mən gecikdim. Orada müdiriyyət bilir. burada bilinmir də, burada vaxtında gələn oğlanım. Dostumun atasına dəyməyə getmişdi. Desəm nəydən düşüb xəstəxanaya? Yəni, çox dəxilsiz bir bəhanəsi var idi də. Baxırsa salam deyirəm, indi o efirə gelində baxacaq. Adam toyuq hinində banan qabığının üstünə çıxıb. Yəni, toyuq hinində banan qabığı nə edir? Birinci onu soruşaq. Yəni, bu nə partidir gecə toyuqlarda? Yəni, aha, banan qabığın yaddan çıxardı. Axşam qonaq gəlir də toyuqlar.
Bağışlayın, uşaq atmışdı bana qabı. Biz gecə heç vaxt toyuqların yerinə baxmamışıq axı. Həmişə səhər gəlirik, axşam da toyuq saxlayanlar bilir də, gecə toyuq saxlayırdı. Axşam toyuqlar yatır axı, biz hamımız kimi. Toyuq gecə hinnə getsək məncə, orada güclü parsilər kesildir. Demək kişidən soruşduq ki, bəs təbii ki banan və apelsin aldıq yanına gedəndə. Standart paketdir də. Yəni xəstələndisə banan apelsin mütləq olmalıdır. Bir də axotun varsa su pişir apar. Yəni harası ağrıyırsa ağrısın su içməlidir. Ayağımı burxutmuşam. Su! Qardaş, su içməlisən. Sümükləri bərkidir, hər şeyə də supun xeyri var ha, yəni. Biraz başım qanadı, sup. Qana biraz kirey kimi eləyir, qan diyanır. Ay, nə oluyor bu? Ya da xaşa, lap dibinə gedir də, xaş. Sümün sınıb xaş, o düzdür, amma indi zarafat eləməyə gəlmişdi. Xaş pişirənlər inciməsin bizdə. Nə qeyir ha bu? Tata babadan görmüşük, sümüyü bərkidir də, düzdür. Girişlərdə yazılar, Cəmilə giriş qadağandır. Nə də, xaşdan məzələndə yaxşıdır, ged. Ged orada doğramacını iç. Xaşxanaları bıraxmırlar da Cəmilə. Xəstələnmişəm, ged. Kömək eləmir. Ged, bax orada şey var, Stroganov. Kişiyə dedi ki, bəs nə istəyirsiniz də? Sup ala bilməmişik, pişirə bilməmişik. Dedi, döner istəyirəm. Xəstə yanı niyə döner yesin axı? Otaqda da neçə nəfər var? Deməli, sifariş edirəm, deməli döner üçün də. Otaqda hamıdan, hamının başına gəlib bəlkə də bu. Soruşursan ki, bak kim nə yiyir? Hamı deyir ki, yox, mən heç nə yemirəm. Narahat olma. Bak döner sifariş verirəm ha, kim nə yiyir? Yo, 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 yiyib gəlmişəm, biri deyir, yo, mən dönərdən xoşum gəlmir, biri deyirəm, nə. O ki, zəyin vurursan, qardaş. Salam eləkim, bir çörək, mənə də bir lavaş. Nə oldu, bək yemirdim. Bir dənə də lavaş. Qardaş, gör, lahmacunları var. Bir dənə də lahmacun. Məndə çörək olsun, he? Lavaşı çıxar çörək elə. Bir də sup. Bəs şey gəldi, hə? Yaddaş getdi də təzdən. Salam eləkim, mən niyə gecikmişəm? Deməli, bibimin əli zəyə vurmuşdu onu. Biberləri maraqlı personajdır həyatda. Mən çox narahat eləyən bir məqamlardan biridir ki, bibi ərinə niyə ayrıca bir söz seçilməyib? Yəni, niyə kərez bibi tanımalıyam mən o adamı? Yəni, məsəl üçün, qaynata var da, bilirsən qayna, qayın var, yeznə, bibinin ərinin, bibərinin başqa tərəfdən adı var, yeznə, kürəkən, iki dənə ad fikirləşimlər. Amma bibi əri, yazıq ailəsini atıb sizin ailəyə gəlib də, yəni. Bu nə bir ad fikirləşində, bir də tək qalırsan, ne bibin əri ilə otaqda uşaq vaxtı. Kibur ki, nətir, boşluğu, bu nə boşluğu doldurmaqdır? Nə yaxşı oxuyursan? Gəlirlər də, 5 dəqiqə səbr elə, hamı gəlir. Dəstəri yaxşı oxuyursan? Xala ərləri də belədir. Yəni, biberləri əsəbləşməsin. Bir dənə ayrıca fikirləşən, məsəl üçün, biber ola bilər də, adı biber. Bu mənim biberimdir. Uşaqlıqdan danışmışkən, uşaq vaxtı yadıma gəlir. Belə nə üçünsə dəsmal qoyurlar, tərinini tərədim yanmışdır. Dəsmal olmaz sizdə, belinə dəsmal istəyirmişdir. Olub sizdə belə dəsmal qoymaq, uşaq tərədi. Gəl bura, gəl bura. Sən də nə olur? Dəsmal qoyurlar belə, boğaza kompres eləyirdilər, uşaqlıda alqaş edir, da hamımız. Alqaş demişkən, bir dənə alqaş gördüm. Xala bir dənə keçdi belədi, tüfu alqaş belədi. Alxaş yox, əyyaş. Bu həmin o nə dili fikirləşməyidir. Nəysə, mən bugün biraz... Gözəlsən. Bugün biraz gözələm. Xoş istirahatlar sizə.
Nuş olsun. Yenə gəlin, sağ olun, salamat qalın. Növbəti rezidentimizlə davam edirik. Daha təcrübəli rezidentimizdir. Hazırdırsa təqdim edək. Alqışlarınızla Kənan Yusif gəlir. Salam əleyküm. Baxıram, gözəl xanımlar var burada həmişəki kimi. Salam əleyküm. Xanımlara baxan kimi yadıma nə düşür? Xanımlarda, xanımlarla söhbət zamanı bir incə bir məqam var. Soruşursan ki, boyun neçədir xanımdan? Deyir, kabloqla 1.80. Yəni, mən kabloku soruşmadım axı. Ümumiyyətlə, xanımlar özlərini elə aparırlar ki, bir kabloqla doğulublar. Yəni, mamaça kabloqdan tutub çıxardım da, yəni, uşaq elə. Yəni, bu nə kabloq sevdasıdır? Az qalır, soruşarsan, yaşın neçədir, deyək ki, belə 35 kabloqla 18-dir. Bu, heç görmüşsünüz hansısa oğlandan soruşarsan boyun neçədir, desin ki, mazolla 1.75. Yəni, belə bir şey yoxdur. Bir xanımdan soruşsan ki, bir dənə qız var idi, soruşdum ki, boyun neçədir, deyir ki, 1.60-1.70 arası. Dedim, bəs dəqiq, 1.61. Aralıq ancaq bundan ibarətdir. Bir də bu son dövrlərdə xanım... Son dövrlər yox, yəqin həmişə belə olub. Xanımlarda bir uzun oğlan sevdası var. Hə, özü bu boydadır. Avtobusda zadda xala elə bilir uşaqdır, qucağına zadda götürür. Oğlan gələn 1.80 olsun. Yəni, bu nədir də bu? Nə arzudur? Əsəbləşib eləyəndə də şillə vuranmayasın, görə tullanasan görə. Baxırlar seriallara zada, bu Türk seriallarına zada, hamı orada da maşallah. Bizim seriallarda kim döyür də, bizdə budur. Olan budur. Bir travmam var ha özümdə, fikir verirsiniz də, boydan çox danışın. Bu seriallara baxırlar, seriallarda, seriallardan danışanda yadıma nə düşür? Son dövrlər təzdən bu şey qayıtdı da kanallarımıza, artıq Türk seriallarını təzdən tərcüm edib veririk. Əzəl seriallı var, baxmışsınız Əzələ. Orada bir dayı var, Ramiz dayı, hər dəfə deyir, yiyən, yiyən deyir. Bizimkilər onu bacaoğlu kimi tərcüm edir. Odur ki, sevən öldürür sevdiyini, bacaoğlu. Yəni, bu, bizdə bacaoğlunun işləndiyi cümlə maksimum bu olar da. Yəni, dayıdır, toyda çıxıb xoyiyə, belə, bacaoğlu, deyəsən torbada pişik var axı. Yəni, bizim bacaoğlumuz bura qədərdir. Təsəvvür, dayını da Azərbaycanlaşdırmışıq, Türk dayını. Təsəvvür elə, Ramiz dayı əzəllən şəkil çəkdirir, qor İnstagrama altta yazır dayısının nəfəsi. Bizdə var axı, uşağı bir dəfə deyil görür, qonşusunun canciyəri, belə şeylərlə qısır. Gördünüz necə plavını sosial şəbəkələrə keçdim, adətən məndə problem olur belə. Sosial şəbəkələrdə bu... Xanımlar burada var, bilirəm, onlar da çox canlı açırlar, canlı. O gün Nərmin xanım da bütün Eurovision-ı canlıda oturdu, mən də baxırdım. Denən, sən niyə bu qədər bekarsın? Xanım da canlı açır, gecədir. Xanım canlı açır. Bir dənə də orada stilist olur, bir qaqaş fikir vermişsiniz, həmişə gəlirlər, hardansa saç düzəldirlər. Mahnı qoyub arxada da. Qatığın biri girir, yazır altda ki, zəhmət olmasa İbrahim Erkaldan filan mahnı qoy. Hə, bu DJ-dir. Mahnıyə qulaq asmaqsın, gir YouTube-a da, yəni. İnstagram canlısında zakaz üstə dalaşan oğlanlar görmüşəm, əmə? Az qalır bıçaqlaşsınlar. Sonra şey var, Messenger-də danışırsan, gecə 3-dür, 4-dür zat, belə. Bilmirsən də söhbətə hətta girəsən. Bir söhbət var. Bura narahatdır, WhatsApp-a keçək. Burada skvazniyakdır mı? Bura qapı ağzıdır mı? Pul mu yazır? Yəni,
WhatsApp'da divan kreslo qəlyanzad qoyublar mı? Yəni niyə WhatsApp'a da yəni? Bu sən hansı rahatlığın arxasındasan? Bu rahatlığın axırı hara gedir? Bu Messenger istədə orada da göndərirlər. Göndərirlər. Bax sili də sırazı skrin eləyirsən ki ara. Hə, yaxşı, sirlərimizi açmayım inşallah. Bir də sosial şəbəkədə belə qəribə tiplər var. Dostluğunda 3 nəfər var. Biri yazır ki, millət necəsiz? Bu hansı etnik azlıqdır? Bu hansı nəsli tükənmiş millət? 3 nəfərdən ibarət. Millət necəsiz? Hələ şey var. Bir də görürsün qızların beyni sonra. Hər yeri bağlayıb gedirəm. Elə bir dədəsinin evində çıxırsan çıx da yəni. Facebookçu da neyniyə get da. Motivasiya var, motivasiya var. Bir də bu adamlardan danışmışkən bir siyahı tərtib eləmişəm. Bunu oxumaq məcburiyyətindəyəm, çünki çoxdur. Biz gündəlik həyatımızda bizim sənətimizə görə çox adamla rastlaşırıq. Çox adam tipləmələri görürük. Fərqli danışanda və s. belə hərəkətlərdə, münasibətdə fərqli adamlar var. Görürsünüz, bu sözü çox eşitmişsiniz. Deyir ki, səndən yaxşı olmazsın. Durduğum yerdə məni niyə kimlənsə rəqabətə soxdun sən? Səndən yaxşı olmaz. İstəyirəm içimdə ki, mən ondan yaxşı olum. O X-dan. Sonra verdiyi məlumatın mənbəyin deməyən adamlar var. Gör, bu şeydir də, bu sekret nacət zatdır. Onu da bağlanırdı. Nə bildin, hə? Uşaq döyürsən ki. Hardan bildin, bax sən. Əsas səndə pandemiya dövründə olur, ne bunlar? Sonra şey var. Tüpürə-tüpürə danışan adamlar. Bunlar laf belə xüsusi tipdiləri. Yəni solunda durubsa, söhbətdən sonra sifətimin yarısı ağarır da, ya. Başa düşsən, özür ki, tüpürərsən çı hərfində. Çı hərfində. Lı deyib necə tüpürmək olar? Mən tüpürdüm, bax. Necə tüpürmək olar da, lı. Yəni bu, sən bunu qarşıma məqsəd qoymasan, alınmaz. Ya üzümə tüpürmək istəyən tüpür də, qardaş. Yəni, elə bil antifriz zat içir özdə, qış yay qurumur. Sonra bir də var, sürüş kimi jestlə danışan adamlar. Qoqamla getdi, qaçaqsa tap, tutdum, can, can, dedim Yəni, nəfəsin necə çatır? Amma sizə bir söz deyim, bu çox xeyirli şeydir. Bir dəfə belə bir dostumuzla xaricə getdik. Adam oteldə jestlə resepsiyonə başa saldı ki, onun kraxmalı allergiyası var. Yüzlüyü qırdaladı. Sintifon balış aldı. Yəni, biz bilmirik ya nə danışaq bu. Hadi, hodu, eləyə, bütün hər şeyi yoluna qoydu, getdilər. Sonra şey var. Dediyin cümləni deyirsən, təkrarlayır, sonra suala cavab verir. Deyirsən ki, qardaş, buradan 28-ə azinin yanı ilə mən necə gedə bilərəm? Qardaş, buradan 28-ə azinin yanı ilə mən necə gedə bilərəm deyəndə ki, bu nə ehtiyac idi də səndə, özü-özü və paftor eləyirsən, nədir bu? Mən fikirləşirəm ki, bu uşaq vaxtı məktəbdə zadda çox ağır olub, bu müəllimi ilə zadda. Təsəvvürlə, müəllimə soruşur ki, valla, yarpaqların, günəş enerjisi altında yarpaqların klorofil dənələrində qeyri-üzvü maddələrdən üzvü maddələrin yaranmasına nə deyilir? Müəllim, günəş enerjisinin təsiri altında yarpaqların klorofil dənələrində qeyri-üzvü maddələrdən üzvü maddələrin yaranmasına nə deyilir deyəndə ki, bilmirəm. Belə bu tipləmələrdən danışanda həmişə nənəm yadıma düşür, nənəm. Allah bütün nənələrə, babalara can sağlığı versin. Xalqışı görsən ətə tutdum. Nənəm danışanda belə edir, bax. Kənan, mən sağa deyim ki, bu nə anonsdur, de də yəni. Mən sağa deyim ki, bir də nənəmin xəyali bir padruqası var haradasa, tapamıram mən onu. Az canım ağrıydı, az təh deyib, bu az kimdir? Bütün günü evdə axtarıram ki, bu az kimdir? Bir də... Bəlkə də üç nəfər yeyir. Təşəkkür edirəm, hazırda çox sağ olun.
Ha dostlar, ağır artıyla sözünü deyir deyirsin. Kanal Yusif, teşekkürler. Bəli dostlar, belə, bəyəndiniz dostlar bugünkü çıxışları. Yaxşıydı, əlaydı. Və hər dəfə, hər həftə təbii ki, stand-upçılarımız hazırlaşacaq və çalışacaq ki, daha güclü, daha əyləncəli və sizləri güldürməyi bacarsınlar. Bugün bu qədər dostlar və sonda isə game-i bəyəndiniz dostlar. My gang, təşəkkür edirəm. Bugün bu qədər, sağ olun dostlar, gələn həftə görüşərik.